Gürcüstanda Tbilisi yaxınlığındakı Vaziani hərbi bazasında 2800 hərbiçin iştiraki ilə iyulun 30-unda hərbi təlimlər başlanıb. Təlimlərə Gürcüstan və Birləşmiş Ştatlar daxil olmaqla 8 ölkənin əskərləri qatılıb. Layiqli tərəfdə şadlıq. Təlimlərdə Abxazdan 1600, Gürcüstandan 800 əskər iştirak edir. Təlimlərə Britaniya, Almaniya, Türkiyə, Ukrayna, Sloveniya və Ermənistan hərbiçiləri də qatılıb. Abx pulkovnik leytinanti Adamlek ki, bu cür birgə təlimləri döyüş meydanında uğur qazanmaq üçün vacib sayılır. Təlimlərimizin əsas məqsədi güclü tərəfdaşlarımızla əməkdaşlığı inkişaf etdirməkdir. Biz hər dəfə bu cür birgə məşqlərdən yeni nələr öyrənirik. Layiqili tərəfdaş təlimləri Gürcüstanda artıq 3-cü dəfədir ki, keçirilir. Rusiyanın hələ ki bu dəfəki təlimlərə bir münasibəti açıqlanmayıb, amma ötən il Moskva bildirmişdi ki, bu regionda sabitliyin pozulmasına gətirib çıxara bilər. Gürcüstan rəhbərliyi və amerikalı diplomatlar bu cür yanaşma ilə razılaşmırlar. Bu cür təlimlər hər hansı bir ölkəyə qarşı yönəlməyib. Məqsəd Gürcistanı beynəlxalq əməliyyatlarda məhəddatlıq üçün öz potensialını artırmağa yardım göstərməkdir. Bu gün iyulun 31-də ABŞ-ın vitse prezidenti Mike Pence-in də Tbilisiyə səfəri başlayır. O, avqustun 12-sinədək davam edəcək təlimlərə də qatılmağı planlayır.